Mənim qeyrətli, kasıb, mərd qardaşlarım. Biraz yaxın gəlin. Bu dəfə sözüm sizədir. Fəhləni etməyi bacarmır hər kəs. Hər biri kişidir, mərddir fəhlənin. Hər zaman yaşayır əziyyət içində, çəkdiyi zülmdür, dərddir fəhlənin. Dəmirçi olanlar, eşidin məni. Şeirlə yazıram sözümü sizə. Hər zaman canınız salamat olsun. Allah bəxş edibdir dözümü sizə. Hər kim fəhlənin haqqını kəsir. Yediyi, içdiyi haramı olsun. Kasıbların adından yazdım bu şeiri. Sərvanın sizlərə salam olsun. Allah bütün kasıblarımızı qorusun. Namusla, qeyrətlə, şərəflə yaşayan kasıblar.